Statistikaya əsasən Azərbaycanda 1 milyon 300 minə yaxın insan şəxsi avtomobilindən istifadə edir. Müasir həyatımızın ayrılmaz hissəsinə çevrilən avtomobil daima rahatlığımızı təmin edir. Hər kəs hər zaman öz rahatlığını düşünür. Buna görə də sizlərə rahatlıq verən avtomobilinizə vaxtı-vaxtında qulluq edin. Maşının ürəyi onun mühərriyidir. Mühərri isə keyfiyyətli və uzunömürlü yağ istəyir. Artıq əksər avtomobil sürücüləri Temol mühərrik yağlarından istifadə edir. Temol mühərrik yağlarını sizə də tövsiyə edirik. Temol, öndə ol! Mühərri yağlarının baş sponsorluğuyla biraz şov yenidən efirdədir. Dəyərli tamaşaçılarımız, xoş gördük hər birinizi. Bəli, artıq saatlarımız 19:00 göstərirsə, biraz şov, yəni nömrə bir şov efirdədir. Və mən bugünkü qonaqlarımızı təqdim eləmək istərdim, amma operatorlarımızdan çox razıyam. Hər birini artıq göstərdi, tanıyanlar tanıdı. Amma bu gördüyünüz xanım, heç də səhv salmayın dəyərli dostlar, mənim aparıcı əmkarım deyil. Yəni, artıq mən özümə biraz da olsa söz vermişəm, artıq xanımdan daha veriliş aparmayacağım, Mehman bəy. Amma bu xanım aparız deyil. Bu xanım bizim, bax, bu gözəl verilişimiz üçün ta İsrail, yəni tanıyırıq da, İsraildən bizim verilişimizə qonaq gəlib. Bugün öz gözəl musiqiləri ilə verilişimizdə müğənniq ismində iştirak edir, musiqili meyxana janrında, belə deyək, bir gözəl dostumuzla gəlib. Mən istərdim qısa olaraq, elə onların öz dilində bir salamlaşmanı təqdim edək tamaşaçılarımıza, buyurun. Şalom bir az TV-yə. Şalomlar, hamısı İsraildən sizə, sevirik sizi orada, çox istəyirik sizi. Şalom iz İsrailə. Sevmək nə deməkdir İsrail dilində? Sevmək, ohevet, ohavim otxem, Azərbaycan. Ohevet, ohamiv, txem. Ohavim otxem, Azərbaycan. Azərbaycan, eşq olsun. Bugün bildiyimiz kimi 9 may qələbə günüdür, dəyərli dostlar. Bu münasibətlə hər birinizi təbrik edirik. Doğrudan da bu anları yaşayan insanlarımız, axsaqqallarımız var, hələ də yaşayırlar, Allah onlara ömür versin. Hər birinə böyük-böyük təşəkkürlər. Və istərdim verilişimizin qonaqlarını artıq təqdim eləməyə başlayaq. Bugün müğənni qismində bizim dəyərli dostumuz, daimə elə ev sahibi kimi təqdim etdiyimiz çoxsaylı zəyinlər əsasında yenidən studiyamızdadır. Mehmanovçuoğlu bu ümizlərləndir.
Söz Məkanı adlı möhtəşəm meyxana şousunun və hansı ki bir neçə gündən sonra yenidən doğma kanalımız olan Dünya TV-də daha bir meyxana yarışması, sözünü de meyxana yarışması start götürəcək. Amma Söz Məkanı adlı meyxana yarışmasının qalibi, çempionu Süzəddin buradadır, dəyərli dostlar. Ən yüksək səs faiziyindən qalib gəlmişdi, bunu bir daha xatırladım. Və bizim son zamanlarda sevilib seçilən daha bir musiqili meyxanası qonağımız var. Efirlərimizin bir çoxunda artıq iştirak edir, görürsünüz, tanıyırsınız, hətta dost kanallarda da iştirak edir. Emin buyun bizlərləndi, eşq olsun. Və ən əsası bu gözəl xanımı... Bugün bizlərlə tanış elədiyi üçün, bugün bizlərə bax qonaq gətirdiyi üçün neçə gündür də əziyyətini elə qardaş çəkir. Bizim Zaur bəy, salamlayıram Zaur bəy, Əzimov, buyursun. Və dəyərli dostlar, sual ola bilər ki, bəs xanımın adı nədir? Xanımın çox gözəl adı və soyadıdır da o deyəsən. Elə mənlə qohumdur. Niyə? Adı Sarit... Familiyası isə Yosef. Özündən soruşun. Todaraba. Sarit Yosef. Hə. Görsünüz Yusuf var da orada, dəyərli dostlar. Və elə, bəlkə bəylərdən bir jest olaraq, ilk olaraq xanımla başlayaq. Sarit. Hə. Musiqi ala bilərikmi səndən? İlk musiqini xanımlara yəqin icazə olar da, Mehman müəllim. Efşar. Adlı bir musiqi deyil, yoxsa? Hə. Efşar olar deməkdir. Buyurun, hər şey qarışacaq bir-birinə, dəyərli dostlar. Diqqətiniz bizdə olsun. Buyuraq, gözəl bir musiqi alaq. 8872 nömr SMS-i, bəli. SMS aktivdir. Çox sayılı SMS-lərimizi, tamaşaçılarımızın diqqətinə çatdıracaq. Sarit Yosef-dən, yəni mənim qohumumdan gözəl bir musiqi gəlsin. Todaraba. Təşəkkür edirəm. Hə, təşəkkür, elə bilə mahnının adı. Mahnının adı nədir? Çox sağ ol. Hamısını deyək. İç gül ailə, balalay moni. İç gül ailə, balalay moni. Hə. Səs rejissorumuz anladı mı bu deyilənləri? Balalay, leyli. Krasnaya Svaboda, tam etə oçin... Kameraya baxaq. Hə. Qubalı mahnısıdır. Qubalı. Çüklə ailə. Çüklə ailə. Qorski yivriyə ipayud. Getdik dostlar. Hər nə oxuyur, gözəl oxuyur. Getdik. Çox sağ ol. Şirinə illə balalay muni, əsələ illə balalay muni.
Bunu nə deməkdir? Balaca uşaq. Bizim balaca uşağımız. Bayaqdan mənə deyirsən. Mən elə biləm minnə balalay bunu. Mən elə biləm nəsə yaxşı şeydir elə mənə göstərir. Qaşa, daha yelə də qətən şeylənu. Hə, amma sözlərində tanış biliş yeri də var idi. Nəsə qohum, qohum. Təşəkkürlər, buyur əyləş və keçi dalaq qonaqlarımıza dəyərli dostlar. Çempionun halını soruşaq. Çoxdandır, yoxsa nəfirlərdə. Belə qalibiyyət, belə məsələ olmur. Buyur, qısa olaraq hələ tamaşaçılarımızı salamla. Mehmanla bağlı bir qəşəy, bir maraqlı bir fakt var, dəyərli dostlar. Ya Allah, salamlayıram mən də bütün burada əyləşən dostları, qonaqları, bizi efir qarşısına izləyən bütün tamaşaçılar salamlayıram. Gözəl, çox sağ ol dəvətiniz üçün. Təşəkkürlər. Və bütün Azərbaycan xalqın qələbə günü münasibəti ilə təbrik edirəm. İnşallah atdıqları bütün addımlarda elə ancaq qələbə uğur qazansın. Bütün Azərbaycan xalqını salamlayıram. Yeniliklər var, yeni musiqilər var. Var. İnşallah. Var, inşallah olacaq. Zahar neçə gündə əziyyət çəkirsən, bu gündə bir balaca əziyyət çəkək, səndən bir qısa məlumat alaq. Sağ ol, sağ ol. Dəvət aldığımıza görə təşəkkür edirik. Tamaşaçılarımı salamlayırıq, bütün dünya əhlini salamlayırıq. İsrailə buradan atəşli salamlar olsun. Şalom aleyküm İsrail. İsrail Azərbaycanla, yəni dost ölkədir. Bəli, bəli. 7 müsəlman ölkəsidir ki, İsraillə arası yaxşıdır. Bəli. Təşəkkürlər. Buyur Mehman müəllim, qısa olaraq salamla mənim yaxşı bir. Mən də bütün tamaşaçılarımı salamlayıram. Yusif müəllim, sizə dərin təşəkkürümü bildirirəm Dünya TV-nin bütün kollektivinə və bugünkü gün operatorlarımıza əziyyətimizi çəkirlər. Və bugünkü günü mənim bütün dinləyən Rusiyadan Kamran qardaşımıza Qasımovu salamlayıram. Borçalıdan İsmail qardaşımızı, Yılan Şahdan, uzun sən də yaxın dostundur. Və salamlarımızı çatdırırıq. Sabah mənim əziz dostum Uravun nəvəsi Ləman balanın Hövsanda Hövsanda yaşayır. Bəli, onun ad günüdür. O körpə balamız. Özə gələcəyəm, bilirsən necə qəşəng saz ifasıdır. Bəli. Onu salamlayıram. Elə də bütün bizi izləyənləri salamlayırıq, Borçalı, bütün Marmolu, hər bir bölgəmizi. Bütün Kilsədən Adil, Mahmud qardaşları salamlayıram. Qonşular Nazim Salayı Namazanı salamlayıram. Məsim müəllimi və bütün doğulduğum, boya başa çatım, Borçalımı və bütün qəmərləri. Eşq olsun və Emin, buyur, söz səndə. Salam qardaş bir daha. Efir qarşısında əyləşən tamaşaçılarımızı da salamlayıram. Çox sağ ol, bu biraz şovdur verilişin adam. Amma valla o qədər böyük şov var ki, hətta bura İsraildən də qonaq gəlib. Bu sənin uğurundur, mən də fəxr edirəm ki. Və Zahura bugün böyük təşəkkürlər. Çox sağ olsun. Yəni qardaşların hamısı Allah can sağ eləsin. Yəni baxanlar da ki, inşallah hələ yaxşı şovlar qabaqdadır. Və dostlar, mən bugün xüsusi qonaqları bax bu cürə dəvət etməkdə məqsədim oldu ki, bugün sırf musiqili meyxana janrında olan dostlarımızı yığdıq, dəvət etdik və onların hər birinin, yəni mən özüm də gənc olaraq, hər birinin son zamanlar ən sevilən
biri musiqiləri var. Məsələn, baxış sayları çox olan. Mehman müəllim də bizim köhnə sənətçimizdir. Söz yox ki, Mehman müəllim hansı efirdə oldu. Xüsusi bir neçə mahnılar var ki, onu səsləndirirlər. Səsləndirməyini xahiş edirlər. İnşallah səsləndirəcəyi irəliləyən dəqiqələrdə. Amma Mehman Ovçuoğlu bilirsiniz, hədiyə verməyi də sevən bir insandır. Çox sağ olsun ki, bizim Saz Dünyası adlı verilişimizə o vaxtı da gözəl bir saz hədiyə eləmişdi. Ki, hər yerdə deyir ki, Yusuf qeyd eləmir, bir daha qeyd elədim, tarixə yazıldı. Süzəddin, Zahar, inşallah ötən verilişdə söz verdi ki, gözəl bir geyim, gözəl bir əlbisə bizlər üçün hədiyə eləyəcək, gözəl bir kostyum. Çünki daima öz orijinal kostyumları ilə fərqlənir bizim Mehman müəllim. Görək inşallah gətirər, təqdim eləyərik, gətirməz, yenə də təqdim eləyərik. Diqqətiniz bizdə olsun. Hansı ki, Dubayda həmin o obyektindən, öz obyektindən gətirəcək, göndərəcək. Qısa olaraq keçid alaq musiqimizə, bir balaca musiqimizə. Gözəl bir son zamanlar musiqili meyxanan var, hansı ki YouTube-da da artıq səs faizi, baxış faizi çoxdur. İstərdim bax o həmin musiqini səsləndirək. Buyurun. Sözləri musiqisi özümə məxsusdur. Birinci ala gözlər mənim. Ala gözlər bəli. Mən bilirəm onu niyə oxuyursan, çünki hazırda dəyərli dostlar Süzəddin evlilik ərəfəsindədir. Subayda hələlik inşallah ki xoşbəxt olsun. Bu barədə söhbət eləyəcəyik. Buyuraq gözəl bir ala gözlü gəlir. İnşallah ala gözlər gəlsin. Gözlerin sen.
Süzettin, teşekkürler. Yani artık barmağında da hissediyorsunuz değerli dostlar. Aa, hoşbaxt ol. Aydındır. Öyle utana utana okuyor ki yani ne bileyim. Hoşbaxt ol kardeşim. Teşekkürler. Zar. Zahmet olmasa buyur kardeşim. Güzel bir musiqi parçası senden alaq. Buyuraq sözleri, musiqisi kimdir? Ümumiyyətlə mahnı hakkında kısa olarak məlumat verir. Yani özünüz yazırsınız sözlerini. Buyuraq, gözəl bir musiqi alaq. Çəkirəm mən rəssam olub rəsmini də cah çəkirəm mən bütün günü öz qəlbimdə ah çəkirəm mən dərdimə dərman kimi sən nazlı dilbərim dərdimə dərman kimi sən nazlı dilbərim ay kimi sən can kimi sən nazlı dilbərim ömrümə mehman kimi sən nazlı dilbərim Ay kimi sən, can kimi sən, nazlı dilbərim Ömrümə mehman kimi sən, nazlı dilbərim Bu qədər sən mənə düşmən Dillərə düşsün adımız yad olaq hərdən Sevgimizin məzmunu mən leylisi sənsən Sən mənə canan kimi sən nazlı dilbərim Sən mənə canan kimi sən nazlı dilbərim Ay kimi sən can kimi sən nazlı dilbərim Ömrümə mehman kimi sən nazlı dilbərim Ay kimi sən can kimi sən nazlı dilbərim Ömrümə mehman kimi sən nazlı dilbərim Aləmində tapmışam məskəni Qeyiz kimi üst tutmuşam səhraya yəni Təmiz qəlblə mən sevmişəm dəniz tək səni Sağlayan ümman kimi sən nazlı dilbərim Sağlayan ümman kimi sən nazlı dilbərim Ay kimi sən can kimi sən nazlı dilbərim Ömrümə mehman kimi sən nazlı dilbərim Ay kimi sən can kimi sən nazlı dilbərim Ömrümə mehman kimi sən nazlı dilbərim
gel benimle her bir zaman kaynayıp karış. Sen görmüşem sende güzel buzur davranış. Güzel tesadüfle seninle oldum tanış. Mende mehriban kimi sen nazlı dilberim. Mende mehriban kimi sen nazlı dilberim. Ay kimi sen can kimi sen nazlı dilberim. Ömrüme mehman kimi sen nazlı dilberim. Ay kimi sen can kimi sen nazlı dilberim. Ömrüme mehman kimi sen nazlı dilberim. Teşekkürler Zahir, teşekkürler. Mən əslində bu musiqidən sonra Emin qardaşımıza söz verəcəydim, dəyərli dostlar. Amma Zahir da qeyd elədi, mehmandan danışdı. Ömrümə bəzəksən, mehman. Aha. Bildim də, bildim. Mən istərdim ki, mehmana söz verim. Amma bir bəd xəbərim var sizlərə. Onu səsləndirim. Amma o bəd xəbərdən öncə istərdim bir SMS-imizi tamaşaçılarımızın diqqətinə çatdırım. Hazırda bizi dəyərli dostumuz, bizim aparıcı həmkarımız İxtiyar Dönməz izləyir. Dəyərli dostlar, salamlayıram onu, var olsun. Bağcabədi rayonundan hazırda bizi izləyir. Ayaz müəllimin qızı Aysən xanımın toyunu təbrik edirik. Təbii ki, İxtiyar bəyin adından bizim dəyərli dostumuz. Bir daha söylərim, Ayaz müəllimin qızı Aysən xanımın adından təbrik edirik. Onun toyu bir daha mübarək olsun. İnşallah xoşbəxt olsunlar. Və dəyərli dostlar, mehmanın bəxti heç vaxt heç yerdə gətirmədiyi kimi burada da gətirmir. Sözü sənə verəcəyindir mehman. Çünki Gədəbəydən bizim bir dəyərli, gözəl insanlarımız, Aqsaqqal, Ağbirçək insanlarımız bizi izləyir. Bizim Şınıq bölgəsindən, yəni bizim mənim böyüyüb boya başa çatdığım bir bölgədən Fəhrət müəllim və Vaqif müəllim izləyir bizi. Salamlayırıq, sonra nənə başda olmaqla salamlayırıq, var olsunlar. Elə mehmanın gözəl bir musiqisi var, bilirsiniz, yəqin ki, dinləyibsiniz, sonra nənə, Fərhət müəllim. İstərdim o musiqini sizlərin şərəfinə səsləndirək, amma bilirsiniz ki, bu insanın bəxti yoxdur da. Bəxti yoxdur, amma gözəl imkanı, şəraiti, hər şey öz yerində, heç vaxt ağlamır, ha, yəni əsas odur. Reklamlara keçid alaq, dəyərli dostlar, reklamlardan sonra yenidən birlikdə olacaq. Verilişimizin baş sponsoru Temol Məhri Yağlarıdır. Temol Məhri Yağları SNG Lubrikant şirkətinin Azərbaycandakı rəsmi distributorudur. Temol Məhri Yağlarının istehsalında ən son 4 texnologiya tətbiq olunur və Temol Müəri yağları Mercedes şirkəti tərəfindən lisensiya almış yağlar sırasındadır. Bu barədə Mercedesin rəsmi saytına daxil olub ətraflı məlumat ala bilərsiniz. Ümumilikdə isə belə bir deyim var. Temol öndə ol deyiblər. Ünvanlarımız isə belədir. Xırdalan Binəqədi şosesi 3 əlaqə nömrələrimiz 055-700-0066 012-401-66-16. Bir daha təşəkkürlər bizim Temol Müəri yağlarına, başda Sadiq müəllim olmaqla bütün işçi kollektivini salamlayırıq. Onların da bayramını təbrik edirik. İnşallah reklamlardan sonra qismət olsa Mehman Ovçuoğlu'dan gözəl bir ifa alacaq dəyərli dostlar. Getdik reklamlara. Statistikaya əsasən Azərbaycanda 1 milyon 300 minə yaxın insan şəxsi avtomobilindən istifadə edir. Müasir həyatımızın ayrılmaz hissəsinə çevrilən avtomobil daima rahatlığımızı təmin edir. Hər kəs hər zaman öz rahatlığını düşünür. Buna görə də sizlərə rahatlıq verən avtomobilinizə vaxtı-vaxtında qulluq edin. Maşının ürəyi onun mühərriyidir. Mühərri isə keyfiyyətli və uzun ömürlü yağ istəyir. Artıq əksər avtomobil sürücüləri Temol mühərrik yağlarından istifadə edir. Temol mühərrik yağlarını sizə də tövsiyə edirik. Temol, öndə ol. Gözlərində açılır bu millətin səhəri. Hörmətli sumqayətlər və şəhərimizin qonaqları, sizi 10 may, bəşər tarixində dahi şəxsiyyətlərin adı çəkilən
Ümummilli lider Heydər Əliyevin anadan olmasının 95 ili ilə əlaqədar Dünya Müstəqil Teleradio Şirkətinin və Sumqayıt Şəhər İcra Hakimiyyətinin birgə təşkil etdiyi canlı konsert proqramına dəvət edirik. Konsert proqramında iştirak edirlər. Ağadadaş Ağayev, Yusif Mustafayev, Nadir Qafarzadə, Mənzurə Musayeva, Əfvatun Qubadov, Zakir Əliyev, Nüşabə Ələsgərli, Sabir Əliyev, Pərviz Bülbülə və Türkan, Səma Rüzgar. Türk müğənnisi Adəm İpəkçi. Konsert 10 may saat 19:00-da Dünya TV-nin qarşısında keçiriləcəkdir. Nəzərdə çatdıraq ki, tədbir Dünya TV izləyiciləri üçün də canlı olaraq yayımlanacaq. Ay, kot badi pendi hundi je. Fer na kyon dassya ni? ਤੇ ਮੁੜ ਕੇ ਜੇ ਕਿਤੇ ਮੇਰੇ ਵਾਂਗੂ ਫੜੇਗੇ ਨਾ ਤੇ ਫਿਰ ਕਹਿੰਦੇ ਫਿਰੋਗੇ ਸੌਰੀ ਅੰਕਲ ਸੌਰੀ ਮੈਂ ਤਾਂ ਟਿਊਸ਼ਨ ਬਾਰੇ ਪੁੱਛਣਾ ਆਇਆ ਸੀ Teşekkürler verilişimizin baş sponsoru Temmuz Merri Yağlarına. Sarit, indi Mehman Məllim, Mehman Məllim buyurun. Mehman Məllim bir gözəl musiqi oxuyacaq. Gözəl musiqi. Sözləri də, musiqisi də özündür. Yəni özü yazır, özü pozur. Bu gözəl el havası. Saz var burada, zurna var, davul var. Hər bir musiqi alətindən var. Yaxşı nə deməkdir? Metsuyan. Metsuyan. Sən, bax, elə ki, ondan olsun. Hə, inşallah. Yaxşı bilirsən. Yaxşı, mən yaxşı bilirəm. Mən bütün dili bilirəm. Və dəyərli dostlar, gedək, Sarit. Oynamaq istəsən, buyur. Gözəl bir musiqi. Getdik, dostlar.
Təşəkkürlər mehman. Burdan mən bizim İsmail müəllimi salamlayırıq. Var olsun Yırğancay İsmail müəllim. Təşəkkürlər. Sözləri onundur, bəli. Əsl Yırğancay bax budur. Yəni fərqli Yırğancaylar da var. Bizim dəyərli dostumuz ötən verişdə də səsləndirmişdi. Salamlayıram Rəşad qardaşımız. Mehman Ovçuoğlunun ifasındakı olan Yırğancay musiqisi budur. Bir daha təşəkkürlər. Necə sümüyünə yatdısa mehman. Durdu dayanmadan rəqs elədi. Amma bir gurultu alqış sizdən rica edirəm nəyə görə bilirsinizmi dostlar? Nə qədər ölkədən qıraqda olsa belə öz milli musiqimizin oyun tərzini gördünüzmü necə? Əl hərəkətləri, qol hərəkətləri, süzmək. Bəli, eşq olsun sizə. Bu milliliyi qoruyub saxladığınız üçün təşəkkürlər Sari, var olasan. Təşəkkürlər bir daha və Sari, getməz. Bu gün sən bizlərlə ol burada. İkilikdə aparaq. Kendi və şəbərə. Aha. İndi söylə ki, növbəti musiqini Emin ifa etsin. Buyursun denen Emin güzel musikisiyle. Bizim Emin bu. Ve עכשיו אנחנו רוצים להזמין במחיות כפיים שלכם את Emin Meyhaneci. Alkışlarınız alkışlarınızla Valla bunu eşk olsun. Bunu müdüriyete söylemek lazımdı. Aparıcı kimi kabul etseler. Olar. İnşallah. Allah xeyir versin Azar. Allah iyi versin. Buyursun Emin'den güzel bir musiki gelsin. Buyur. Sən xəstələnmişəm mən Sən özüm dərmanım olarsan It's
Bəs eşitsən xəstələnmişəm mən. Əyləşmə, əyləşmə, dəyərli dostlar. Mən bir məqamı yenidən xatırladım. Hazırda ekranda görürsünüz, rejissorlarımız yenidən efirdə göstərsin, dəyərli dostlar. 050-427-6676 nömrəsinə zəng etməklə sözünü demək xana yarışmasına qatıla bilərsiniz, dəyərli dostlar. Sesim turunun bitməsinə az qalıb, özünə, sözünə, meyxanasına güvənənləri dəvət edirik, dəyərli dostlar. Mehman müəllimin başda olmaqla, yəni söhbət Mehman Əhmədlidən gedir, bizim dəyərli meyxana ifaçımız. Bir daha hər kəsi dəvət edirəm, buyurub qoşula bilərlər zəng vasitəsilə. Və dəyərli dostlar, istərdim səs rejissorumuzdan yeni bir musiqisi var Eminin. Bu yaxınlarda Emin Brendin, bizim dəyərli dostumuzun aparıcı həmkarımızın ad günündə həmin musiqini bəli səsləndirmişdi. Mən istərdim həmin musiqini məhz burada da səsləndirək Emin. Bizim tamaşaçılarımızın istəyi ilə və daha sonra Süzəddindən bir gözəl musiqi gələcək və mən bizim Saritdən xahiş edəcəm ki, Süzəddini öz dilimdə təbrik eləsin. O evlənir. Toy. Toy. Ona görə fikirləş, yaxşı bir qafiyə ilə, Sarit, yaxşı bir qafiyə ilə onu təbrik edərik, yaxşı mı? Buyursun, Emindən gözəl bir musiqi yenidən gəlsin, dəyərli dostlar. Karşılıksız sevgi yok.
Təşəkkürlər Emin, heç yana getmə. Buyur Əyləş, doğrudan da son zamanlar ritmik və sevilən bir musiqidir. Mən orada dinləmişdim, doğrudan da bəyənmişdilər. Orada bir neçə bizim gözəl sənəsi, hətta Yusuf Mustafayev gözəl musiqi olduğunu, ritmik musiqi olduğunu söylədi. Bu kadrlarda da var. İnşallah izləyəcəksiniz, dəyərli dostlar. Mən isə bir təbrikimizi çatdırım. Bizim dəyərli dostumuz Gədəbəydən bir SMS-imiz var. Aygün xanımın qızının ad gününü təbrik edirik. Bu təbrikə şahanə, yəni öz tələbəsi şahanə xanım təbrik edir öz müəlliməsinin qızını, belə deyək. SMS-imiz bax belə də yazılıb, təbrik edirəm, uzun ömür, can sağlığı arz edirəm. Və Sarit, buyur, mikrofon hanı, mikrofon. Mikrofonlar da həyəcanlanır. Sarit, gəl, gəl, haysın. Sağ ol, mehman. Sarit, bir də görüm. Mübarək olsun, oğullu qızda olsun, xoşbəxt olsun. Necə deyirlər? Gəl, bəyi də dəvət edin. Süzətdin, gəl. Gəl yanıma, gəl. Gəl, gəl. Bir təbrik elə, bir tamada kimi, bir masa bəyi kimi təbrik elə görüm. Süzətdin, anaxnu məvarxim otxan. Yox, biraz elə eləmədə, qıskanarlar. Sarit, biraz yaxına gəl. Hə. Qıskanarlar, burada başqa söhbətlər var. Hə, buradan təbrik elə görüm. Bakaşa bəsək. אנחנו רוצים לברך אותך בשם הצוות וכל ההנהלה וכל עם ישראל מברכים אותך על האירוסים שלך שתהיה רק מאושר שירחן, אבל מסכן, באמת מסכן נכנס לכלא בן אדם Bir sözlə, Süzətdin, xoşbəxt ol, dəyəri qardaşım. Və... Nə deyim valla, təbii ki, bunlar hamısı zarafatdır. Həyəcanlanım, həyəcanlanım. Fikrim də yoxdur, doğrudan da qəti. Məlumat, bizim dostlar dedi ki, bu yaxınlarda... Salmısan zarafatın deyilə biləcəklə ki, doğrudan da fikrim ciddidir, nə deyim valla. Evlənməkdə nəsə bir şey var, qardaşı, yaş keçir, baş ötür. Hər şey vaxtı zamanı var. Və dəyərli dostlar, təbii ki, bu bir zarafatdır. Bizim ötən veriş məşğusiyyətini dəvət eləyəndə bizim dəyərli dostumuz var burada. Salamlayıram onu. Totu qardaşımı salamlayıram. Söylədi ki, Süzəddin evlənib, qardaşı, efirlərə çıxmır. Salamlayıram, Totu, var olasan. Və inşallah gözəl bir musiqi gəlsin. Bilməzdim adlı, son zamanlar sevilən bir musiqidir. YouTube kanalında da böyük bir baxış sayı əldə edib, dəyərli dostlar. Nofəl qardaşımız buradadır, Mehman müəllim. Nofəl qardaşımız buradadır, salamlayırıq, eşq olsun. Canlı efiri izləyib, buyurun bizə qoşulub. Təşəkkürlər və buyuraq, gözəl bir bilməzdim gəlir, dəyərli dostlar. Əsəy külək, son dəfə gel, mənim adımdan çatdır ona
sevmedi ondan özgesini, sevmedi ondan özgesini. Bilmezdim ağlını yadlar gelip alacak, bilmezdim həsrətin eşkin mənə qalacaq. Bilməzdim sonda olanlar belə olacaq. Bilməzdim ağlını yadlar gəlib alacaq. Bilməzdim həsrətin eşkin mənə qalacaq. Bilməzdim sonda olanlar belə olacaq. Bilməzdim həsrətin eşkin mənə qalacaq. Bilməzdim sonda olanlar belə olacaq. Bilməzdim ağlını yadlar gəlib alacaq. Bilməzdim həsrətin eşkin mənə qalacaq. Bilməzdim sonda olanlar belə olacaq. Bilməzdim. İnşallah bilərsən qardaş, inşallah. Əyləş, əyləş. Təşəkkürümüzü bildiririk və verilişimiz davam edir, dəyərli dostlar. Sarit, bir rəqs eləyək mi yenidən? İstəyirsən. Musiqi. Olur. Olur. O zaman, aha, o zaman növbəti, bizim bir duetimiz var. Zaurla Saritin. Olar bir şey söyləyəm. Buyur. Aha. Bu mahnı musiqisi mənə aid. Sözləri Zaur Aziz yazır. Musiqi də bəstəliyirsən, Sarit. Evet, birinci musiqim deyə, Azeri dildə. Neçə manat? Neçə manat? İnşallah sənə yaxınlaşmaq istəyəm. Almaq istəyirsən. Yox, məndən oxuyan çıxmaz. Neçə manatı yazırsan, Sarit? İndidən söyləyək, burada show biznesdə bir qalmaqal yaranmasın da, yəni. Sənin üçün pulsuz. Aha, təşəkkürlər. Sənə hörmət edirəm. Bəs mehman müəllim üçün, məsələn? Onun üçün də. Onun üçün də pulsuz. Bu qonaqlar üçün pulsuz, yaxşı. Çox ürək açıq qızdır. Sarit, belə olmaz. Azərbaycan show biznesində belə olsan, belə olsan, bitti, hər şey bitti. Xərək olmaz yemək üçün. Belə olmaz. Baha yazırsan da, yəni oranın pulundan bahadır, ha? Hə, biraz. Biraz bahadır, deyirəm də. Dəyərli dostlar, Mehman Ovçoğlunun gözəl bir musiqisi var. Sözləri və musiqisi özünə məxsusdur. Biraz öncə müəyyən bir dəyişiklik baş vermişdi. Gözəl bir borçalı sonası səsləndirək sizlərin şərəfinə. Daha sonra verilişimiz davam edəcək, dəyərli dostlar. Bu arada bir daha söyləyeyim. Sözünü deməyik, xana yarışmasının sesim turlarının bitməsinə çox az qalıb. Əlaqə nömrələrimiz 050-427-66-76 nömrəsinə zəng edib yarışmaya qatıla bilərsiniz. Buyuraq, söz Mehman Ovçoğluda gözəl bir musiqi gəlir. Come on.
Təşəkkürlər Meymun müəllim, var olun. Bir daha təşəkkürümüzü bildiririk. İnşallah növbəti musiqini vaxtımız qalsa səsləndirəcəyik. Sarit, hiss eləyirsən də, mən bir balaca xəstələnmişəm də. Mən buradan xüsusi salamlarımızı çatdırıram. Bizim dəyərli bir gözəl həkimim var, yəni mənə hazırda o baxır. Bir Yaqub doktoru salamlayıram buradan. Bizim çox gözəl axsaqqalımız, əgər bizi izləyirsə, inşallah əlaqə yaradarıq. Bizi izləyirsə, onun ailəsinə böyük-böyük salamlar göndərirəm. Oğlu da, özü də çox super bir həkimdir. Yəni, Azərbaycanda yəni, nömrə bir həkimlərdən biridir, cərrahlardan biridir. Bir daha mən onu salamlayıram. Sizin dildə bir salamlar bir Yaqub doktora necə göndərək? תן לי יוסף יחשי בך. אנחנו גם רוצים מכל הלב להודות לדוקטור שמטפל במנחה המקסים שלנו פה. אז תודה רבה לך ולכל משפחתך. Eşittiniz de Amir Yakup doktor. Teşekkürümüzü bildiririk, var olasınız. Öpür sen. Bakır, ailesi bakır. Baksın da. Yoldaşı kıskanç evet. diye. Yoldaşı, yoldaşı kıskanç diye. Ama bir daha teşekkürler bizim Amir Yakup doktora, var olsun. Ve değerli dostlar. Gözəl bir duetimiz gələcək, amma bir reklam var, reklam. Reklama gedək, amma bu dəfə Temolu bir sən söylə görüm, denən verilişin sponsoru Temol maşın yağları. Əla, super, gözəl. Azəri dildə. Necə istəyirsən, buyur, Azəri dildə. Azəri dildə. Bizim sponsorumuza Temol New Formula. Ha, mikrofonu verək zəhmət olmasa. Buyur. Buyur. Təşəkkürlər bizim sponsorumuza Temol Protect New Formula-ya. Bəli. Protect Temol maşın yağları. Maşın yağlarına. Hı-hı. Əla. Bunu da bizim dəyərli dostumuz Elnur Ağdamlı bizə yönləndirib, dostlaşdırıb bizi bir yerdə. Bir daha təşəkkürlər Elnur bəyə və Temol Məri Yağlarının rəhbəri Sadiq bəyə dərin təşəkkürümüzü bildirir. Doğrudan da nömrə 1-dir. Yəni ondan tökürsən maşına, birbaşa İsraildə dayanırsan. Maşın konkret səs eləmir, heç bilmirsən necə gedirsən. Super bir yağdır. Sən düz deyirsən indi. Mən bir dənəsini hədiyə verəcəm sənə. Mən birincisi alaram. Pul var üstündə? Pul. 50 qəpik nədir? Cibin oldu. Cibin yox. Yəni bizdə pulsuz heç nə yoxdur, dəyərli dostlar. Reklamlara keçid eləyək. Qonaqlarımız əyləşir. Reklamlardan sonra gözəl bir duet gələcək. Sarit Yusifdən. Və Zaur Azizdən. Aha, Sarit Yusif. Yəni mənim qohumumdur, dəyərli dostlar. Yusif. Ay, so, Sarit Yusif. Və reklamlardan sonra möhtəşəm olacaq. Bizi izləməkdə olun, dəyərli dostlar. Hələlik. Statistikaya əsasən Azərbaycanda 1 milyon 300 minə yaxın insan şəxsi avtomobilindən istifadə edir. Müasir həyatımızın ayrılmaz hissəsinə çevrilən avtomobil daima rahatlığımızı təmin edir. Hər kəs hər zaman öz rahatlığını düşünür. Buna görə də sizlərə rahatlıq verən avtomobilinizə vaxtı-vaxtında qulluq edin. Maşının ürəyi onun mühərriyidir. Mühərriy isə keyfiyyətli və uzun ömürlü yağ istəyir. Artıq əksər avtomobil sürücüləri Temol mühərrik yağlarından istifadə edir. Temol mühərrik yağlarını sizə də tövsiyə edirik. Temol, öndə ol. Gözlərində açılıb bu millətin səhəri. Hörmətli sumqayətlər və şəhərimizin qonaqları, sizi 10 may, bəşər tarixində dahi şəxsiyyətlərlə adı çəkilən ümumilli lider Heydər Əliyevin anadan olmasının 95 ili ilə əlaqədər Dünya Müstəqil Teleradio Şirkətinin və Sumqayət Şəhər İcra Hakimiyyətinin birgə təşkil etdiyi canlı konsert proqramına dəvət edirik. Konsert proqramında iştirak edirlər. Ağadadaş Ağayev, Yusif Mustafayev, Nadir Qafarzadə, Mənzurə Musayeva, Əfvatun Qubadov, Zakir Əliyev, Nüşabə Ələsgərli, Sabir Əliyev, Pərviz Bülbülə və Türkan, Səma Rüzgar. Türk müğənnisi Adəm İpəkçi. Konsert 10 may saat 19:00-da Dünya TV-nin qarşısında keçiriləcəkdir. Nəzərdə çatdıraq ki, tədbir Dünya TV izləyiciləri üçün də canlı olaraq yayımlanacaq. Thank you.
davam edir dəyərli dostlar. Bir daha təşəkkürlər Temol Mühərrik yağlarına. Demək istəyirəm, təbrikliyim və mübarək edirəm Yusifin anasının ad günüdür. Bugün, bugündür. Sabah. Məlumat aldı ha, artıq. Sağ olsun bizim Tofer qardaşımız. Yusifin anasının... Bəli, sabah doğum günüdür. Mən də efir vasitəsindən təbrik edirəm. Bir daha. Və bizim dəyərli dostlar, sabah Dünya TV-də möhtəşəm bir... Bəli, möhtəşəm bir konsert olacaq. Ulu Öndərimizin 95 illiyi ilə bağlı gözəl və möhtəşəm bir konsert olacaq. Hər birinizi Dünya TV-nin həyətinə dəvət edirik bu canlı konsertdə iştirak eləməyə görə. Sənə də təşəkkürlər, Sarit. Çox sağ ol. Və Zaur, buyur zəhmət olmasa meydana. Sarit, çox sağ ol, buyur Yusuf. Meydana. Gözəl bir duet gəlir sizdən. Bu duetinin sözləri Zaura məxsusdur, musiqisi Saritə. Aha, Azərbaycan dilindədir də bizim dil. Görək, bax, bu iki, belə deyək, dəyərli dostlarımızın birlikdə hazırladığı musiqinizdə. Ayrı-ayrı dinlədik, əla. Daha sonra qiymət verərik, dəyərli dostlar. Buyuraq, gözəl bir musiqi gəlir. Təşəkkürlər, Zahar.
Doğrudan da gözəl bir ifa. Cütlükdə, çünki musiqi başlayan kimi kameraya tərəf sönək. Mehman müəllim əlinlə işarə elədi ki, doğrudan səs bir-birinə uyğundur, musiqi var, ritm var, əla. Xeyirli uğur olsun. Zahur, sənə tapşırıram qardaşım, bu xanımı dəstək ol, bizim bu show biznesə qoşulacaq. Buna söz yox, musiqi satmalarında filan da kömək elə, bizim bu cəngərlikdə itib batmasın. Yaxşı qardaşım. İnşallah. Bir daha uğurlar. Orada hazırda bizi izləyirlərmi? Bir salamlar falanlar varmı? O barədə qısa bir. Beynişin adı dünyası, dünya izləyir. Yəni hazırda orada, burada dostlarımız var bu dəqiqə bizi izləyən. Bütün dünyada. Təbii bütün dünyada izləyirlər, amma sizin bizi tanıyan dostlar varsa. İsraildə hamı sizi izləyir. Aha. O zaman bütün İsraildən, digər ölkələrdən bizi izləyən dostlarımızın hər birinə təşəkkürümüzü bildiririk. Çoxlu, çoxlu salamlarımızı göndəririk və neçə dəqiqəmiz qalıb? Aha, vaxtımıza az qalıb, müəyyən səbəbdən dolayı sağollaşmalıyıq. Amma qısa olaraq bizim qonaqlarımızın bir ürək sözlərini alaq. Mən bizim qardaşımızın, Emin qardaşımızın uşağı inşallah Əlif Baba bayramı qeyd eləyəcəklər. Qısa olaraq təbrik eləyirəm bir daha. İnşallah ali məktəbdən gəlsin səsi. Böylərdən üzr istəyirəm. Leyla balamızın ayın 15-i Əlif Baba bayramıdır. 141 nömrəli məktəbdə Fərəh müəllimə, Cəmilə müəllimə hamısını təbrik eləyirəm. Sinefir vasitəsilə inşallah. Ki, ali məktəbə daxil olurlar. Allah bütün olmayanlara da qismət eləsin. Buyur, Mehman müəllim. Mən də Yusif, bütün axılı kəndin Yaqub müəllimi, salamlayıram Nəsəddin müəllimi, salamlayıram və Həcin Nazimi, mənim bacı oğlu, bu dəmiyə görə axında. Bütün dostlar, İsmail müəllimi də salamlayıram. Salamlayıram, Sətən İsmail salamlayıram. Kölaydan da Çampolatı, Elmarı, Mahiri, hamısını sağ ol. Təşəkkürlər. Var ol. Qısa olaraq yenidən Zahur söz səndə. Amma Yoxunan bacı oğlu Vaqif salamlayıram. Vaqif. Sən də yaxşı tanıyır, yaxşı dostudur. Ha, Vaqif. Avqustda da İnşallah bu avqustda bəli, inşallah. Gözəl bir məclis olacaq. Təbii ki, biz də inşallah orada olacaq böyük məmnuniyyətlə. Buyuraq, Zahur. Sonda, bax, bu gözəl verilişimiz necə oldu? Ürəyiniz oldu mu? Ümumilikdə fikirləriniz. Çox yaxşı oldu, gözəl oldu. İndi biz gözəl təəssüratlarla inşallah qayıdacağıq. İnşallah. Qayıdanda orada bizi izləyəcəksiniz inşallah. Həmişə izləmişik də, indi izləyirik. Hər kəsin kimi zəhmət olub. Təşəkkür edirik. Təşəkkürlər. Bu qədər. İnşallah qismət ola, yenə gələrik. İnşallah. Neçə gün Bakıdasınız? Biz bir həftəyə qayıdırıq. Çox az bir zamandır. İnşallah qismət olarsa, növbət efirdə də sizləri görmək... Qismət olub, indi 2010-dan yəni bu yana gəlməmişdir, indi gəlmişdir. Aha, 8 il fasilədən sonra yenidən Bakıdasınız. O, yəni qərbdə yaşayanlar bilər də. Təşəkkürlər. Sarit'ə verməyək, hələlik Sarit gözdə. Sən gəl mənim yanıma, Sarit. Buyur bizim bəyimizdən, Süzəddin bəyimizdən. Mən bir daha bütün Azərbaycan xalqını salamlayıram. Yusifə 1986-da Bakıda anadan olmama baxmayaraq Bakıda doğulub böyümüşəm. Amma mən əslim hamısı bilir ki, Lerikliyəm, Cəngavər kəndindən. Lerik Cəngavər adında meyxana yarışmasında deyilib, böyük bir səs faizinə qalib gəlir. Salamlayıram, ən əsasda bizim rayon Cənub bölgəsini, Lerik rayon Cəngavər kəndini salamlayıram. Və bütün məni tanıyan bütün insanları salamlayıram. İnşallah deyirəm ki, yeniliklər var. İnşallah yaxşı olacaq. Yeni-yeni mövzularda mahnılar gələcək Allahın köməkliyi ilə. Hər bir insanlara da, bütün sənətkarlara da uğurlar və bir dənə təbrik eləmək istəyirəm, Yusif. Buyur, buyur. Bir mənim həm yerliyim, həm sənət yoldaşım, dostum, Valeh Leriklinin oğlunun kiçik toy məclisidir. İnşallah buradan çıxıb onun toyuna gedəcək. Efir qarşısından onu da təbrik eləyirəm, efirdən. İnşallah böyük toyuna gələk. Təşəkkürlər. Və beləliklə, Sarit, bu da son. Çox təəssüf ki, son. Mikrofonu verək Saritə. Sona gəldi. Hə, verişin sona, elə bildim. Sona, hə. Son, bu da son. Çox güldürüyorsun, Təşəkkürlər, Sarit. Mən sizə əsl təşəkkürümü bildirirəm. Sizə və sizin... Dostlara, operatorlara. Hə. Birinci dəfə sizi canlı görürəm. Və çox toxuna bilərsən, buyur, toxun, çox, çox mehribansan. Çox sağ ol. Öpüm. Öp, öp. Olar, olar. Öp, evli deyilsən, hə? İndi şey, yoldaşın məni... Yo, yo, mən evlənəndə qol çəkdirmişəm hamısına, narahat olma. Valla, çox sevindim. Biz qol çəkirik, Sarit, elə şeylərə ki, davalar olmasın. Olmasın, hə? O, əladır. İnşallah...
bir neçə müddətdən sonra yenidən gələndə bir də qonaq olacaqsanmı? İstəyirəm səninlə burada dayanım və bir verilişi birlikdə. İnşallah. Amin deyək və hamılıqla bu günlük bu qədər. İnşallah növbəti bir az şovda görüşmək ümidi ilə. Gecəniz xeyrə qalsın dostlar. Gecəniz xeyrə qalsın. Təşəkkürlərimi bildirirəm. Right.